partiyi vurdum bu vəziyyətdədir. Bu daha işıq partiyi vurdu. Nəvəmi top vurmuşdu bax orada. Cəbrayıl və Qubadlı rayonundan olan qaçqınlar yaşadıqları ağır şəraitdən giləylənirlər. Qaçqın.com-un onlara laqeyd münasibət göstərdiyini deyən şikayətçilər bildirirlər ki, Qaçqın.com-da qəbula düşə bilmirlər. 25 ildir ki, bu acınacaqlı vəziyyətdə yaşayan qaçqınlar artıq bu şəraitin dözümsüz olduğunu və dövlətdən onlara yardım etmələrini xahiş edirlər. Əvvəla bizim bu daha qaçqa yaşadığımız yer bu daha qarajda yaşayırıq. Suyun selin içində, evlatlarımız suyun içində. Bax belə də bizdə baxan yoxdur. Adi vaxtların yoxdur. Qalmışıq çöllərdə. Biz də qaçqınıq, biz də insanıq. Biz də insan kimi yaşamaq istəyirik. Uşağımız suyun içində. Biz Cəbrayıl qaçqınıyıq. Qubadlı qaçqını da var. Hər tərəfdən var, hər rayondan var. Özüm Cəbrayıl rayonundanam. Daha bax, kızım belə yerdə yaşayır. Nəvəm suyun içində, nəvəm xəstəlik tutub. Nəvəm bax bu suyun içində reumatizma xəstəlik tutubdur. Mənim imkanım yoxdur ona, mən müalicə elətdim. Axtaran yox, arayan yox, maraqlanan yox, yiyəsi yox. Bax bu daha abdir. Bax bu cür yerdə mənim uşağım yaşayır. Bax bu daha, bax bu suyun içində mən evlat yetərdirəm. Mənim nəvəm bax bu suyun içindədir. Bax səhərki gün dəyişərlər, ver aparaq əskərliyə. Bax burda həyələ aparaq. Birbirlərinin üstünə. Bakıda Eldar mənim, Fuad mənim qəbulundan belə olmuşum. Elvinin yanına göndəriblər. Gəl, Eldarın yanına göndər. Eldarın da növbəsindən burda neçə, bir aydan artıq ki, düşə bilmirik. Kimin yanına gedək? Dərdimizi kimin yanına gedək? Deyək, qoxunan burdadır. Su damcılır başından. Qoxunan burda. Evdə buz kimi. İmkanım yoxdur ki, işıq çəkirəm. Ev buz kimi. Girin, baxın. Hər yer tökülür, axır, yağış gedir. Ayran yox, aktaranı yox, bir yiyəsi yox, bir maraqlananı yox. Bu su kimi deyək, işığım, imkanım yoxdur ki, işıq çəkdirəm. Bu su kimi belə bir yerdə yaşayırıq. Bax bu vəziyyətdədir, top partiyi buradan bir dəfə. Bu da ha, işıq partiyi o günü, nəvəmi top vurmuşdu bax orada. Ərindən top vurmuşdu o günü. Deyək, damcılayır oradan düz üstünə uşaqlar. Bax, o damla yeri də içək, o da ha, bax oradan su damır, ora vannaları düzürəm, bax, o taxtın üstünə. O bir evdəki skozla. Bir köməkli eləsinlər, bir yardım eləsinlər. Atası uşaqdır, valideyni uşaqdır. Buna da bir köməkli eləsinlər. Skozla düzəldir, şey yenə potalıq axır tökülür orada, mümkün deyil. Sağ olsun, dövlətimiz bir həylə tikir, bir həylə paylayır. Nə olar, imkansız adamdır, birini də buna versinlər, uşağın yekəsinin içində. Reumatizma xəstəliyi tabi, bax, suyun içində. Uşağın bir deyil xəstəxanadadır, qızdırmadan alışıb yanır. Hansı rayondansınız? Cəbrayıl rayonundan. Səhər hansı qurumla müraciət etmisiniz? Biz Bakıda Fuad müəllim yanında olduq. Gücü göndərdilər Eldar müəllim yanına. Eldar müəllim də ərzəyə, Elvin müəllimə ərzə yazdıq, ərzəni götürmədi ki, aparın verin Eldar müəllimə. Bu da aydan artıq 2 ay olar ki, gedirik, qəbul ola bilmirik. Qayıdıb gəlirlər ki, nə bilim, hələ sizinkilər qaldı. Da indi dərdimizi biz kimə deyək bilmirəm. Neçə ilə bir evdə yaşayırsınız burada? Burada hal-hazırda anamdır, mənəm. İndi uşağı qoyduğum birdən anam yanına, özüm bu vəziyyətdə gedib işləyirəm, sübürgəç işləyirəm. Sübürgəç. Şeyh Xala Qurban, gəl buranı da çəkqadan alın. Mən qardaşımın qızı burada yaşayır. Atası, anası bu cür şəraitdə rəhmətə gedibdir. Bu cür. Bütün təşkilatlardan keçkə. Gəl görüm, burada insan yaşar. Dözmüşük, 25 ildə bu əziyyəti çəkirik. Amma indi dözə bilmirik, bu dözümə dözə bilmirik, Xala Qurban. De görüm, burada insan yaşayar, yoxsa yox. Bax, bax, bu ayağımızı qoyub gedə bilmirik, çürüyür. 8 aylıq uşağı ürəyində də problemdir, xəstədir, balinsada yatır. Qadınlar, çək, neçə il polis olub, Qubadlı rəisinin polis olub. Bu cür şəraitdə rəhmətə gedib. Onun ili çıxmamış yoldaşı rəhmətə gedib. Bu qız qalıb, bu qız bir qızı qalıb. Qızın da köçürtdüyü pis yaxşı verdiyi ailəlidir. Bir uşaq olubdur, qadan alıb. Bütün təşkilatlardan, hamısından 3 nəfər qalır burada. 3 aylıq, 3 nəfər qalır burada. Bu cür yerdə qadın alım yaşaya bilərlər, yoxsa yox. Bütün təşkilatlardan... Hansı təşkilatları müraciət edirsiniz? Biz Qubadlıdanıq, qadın alım, Qubadlı rayonlar. Gedibdir, sağ olsun, Allah verdi mənim belə də yəni yeri gələndə arxamızda durur. Amma heç kim gəlib baxmır ki, görün bu vəziyyətdə insan yaşayar, yoxsa yox. Ona görə də deyirəm, sizdən xahiş edirəm, bax, qadınam, çək. Bu, ayağımızı qoya bilmirik. Bu taxtaları qoymuşuq ki, yəni batmayaq. Bax, bu taxtaları, xalan qurban. Görürsən, uşağın ürəyində problem var. Bu nəmişdir, uşağın ürəyində problemdir.
Buna. Bakıda da Fuad müəllimə gəldiyində göndərdi. Biz rayonda bu cür şəraitdə yaşamırdıq. Yer mən baxmıram. Bizə kim baxmalıdır? Bizə kim kömək eləsin? Bu şəraitdə deyir yararsız yerlər köçürdü və belə yerə baxılmalıdır. Eldar müəllimə qəbuluna keçə bilmir. Bura baxan təşkilatlardan, ev verilən təşkilatlardan. Nətər İlham müəllim tapşırır ki, bütün qaçqınlara, pis vəziyyətdə olan qaçqınlara ev verilsin. Bu cür pisdir. Deyin görüm, dəmdəzgahda yaşayır bu adam. Mən də bütün təşkilatlardan, bura baxan təşkilatlardan xahiş edirəm, bunu nəzərə alaraq tezliklə buna ev verilsin. Körpüşəm indi hal-hazırda xəstəxanada yatır, rəyində problem var. Özür təqdim edin. Məhdova Mixəkçi Sabir qızı, Qubatlı rayon. Qubatlı rayon. Bəli, Qubatlı rayon. Ehtiyatda ol, oradan yıxılarsın. Gəl hamamlarına bax, xalan qoy. Görün belə yerdə uşaq yığınlar yoxsa yox. Bax, bura qoxunasıdır. Bax, şifir. Görürsən qadan alın. Bax, bax, deyək, çək. Bütün damar yağışlar oradan sürür. Bura, çək, gəl bura. Burada insan yaşayır. Bağışlayın, üzr istəyirəm. Bizdə heç rayonda tövləmiz belə deyildi. Bura. Bura, hamamdır. Hamamdır. Burada uşaq yuyunar, qadın alın. 8 aylık uşaq, 8 baş aile içindir burada. Burada uşaq adam yuyunar, yoxsa yox. Mən sizdən bir dənə sual verirəm. Bir neçə vətəndaş kimi, bir Azərbaycan oğlu olaraq mən sizdən xahiş edirəm. Deyin görüm, belə yerdə insan yaşayır, yoxsa yox. Bizə də bir əlac edəsən, bizə də bir imkanlar. Dövlətimiz sağ olsun, var olsun. Var olsun. Tikirdə, demirik də yoxdur. İndi yəcəz əzimizi çıxarmışıq. Bəli, dözmüşük. İndi bax bu vəziyyətdir. Bizi də bir nəzərə alsın da, bizi də bir nəzərə alsın. Qurban olma dövlətə, kim bu qaşqınlara bu cür şərait yaradır. Bizə də bir şərait versin. Bu cür şərait, qalan qurban, idarədə. Bunda heç çox o vaxtı gəlirlər ki, çıxın. Buranın yəsi də heç çıxın. Yəsi də bizi buradan çıxardır ki... Erpala hara çıxsın, bu körpələr hara çıxsın. İmkansız da insanı. Ata yox arxasında, ana yox arxasında. Heç ara baxmıyor. Qaçın komanda necə və demişik, gəlsinlər, baxsınlar. Nə qaçqınlığa girmək olur. Mədəniyyətə gedirik, mədəniyyət evindən. O qədər insanlar girirsən içəri qəbul eləm. Yazırlar ki, hə, keçin. Ancaq millət əlindən biz keçə də bilmirik, valla. Neynəsin, millət də bizi kimi də, yəqin biz vəziyyətlərdir ki, Elmi müəllimin yanına gəlir, Elmi müəllim göndərir İsa'nın yanına, İsa göndərir Allah verir, ora bura göndərir, da biz onun yanına, onun yanına. Arazımız kəsində biz axıq çəkiliş göndərir, çağırdıq.